Xətai rayonu ərazisində yerləşən 34-cü polis idarəsinin tədqiqatçısı Ramil Əhmədovdan şikayetçi olan Roman Mustafayev baş prokurorluq qarşısında tək adamlıq aksiya edib. Vətəndaş Ramil Əhmədovun ona rüşvət tələb etdiyini və bu tələbin qanunsuz olduğunu bildirdikdə, tədqiqatçının ona mənim maaşım məni qane etmir, mən bu cür işləyirəm deyə cavab verdiyini iddia edir. Eyni zamanda Roman Mustafayevin sözlərinə görə məsələ ilə bağlı hər hansı bir orqana şikayət edəcəyi təqdirdə Ramil Əhmədov vətəndaşa cinayət işi açaraq həbsə atacağı ilə hədə qorxu gəlir. Daha ətraflı video reportajda. Mustafayev Roman Nazimoğlu, mən baş prokurora gəlməkdə məqsədim budur ki, məni 34-cü bölmənin təqqatçısı Əhmədov Ramil mənim işimə baxmadı. Məndən rüşvət tələb elədi. Rüşvət vermədiyim üçün qarşıdan pul aldı, mənim işimi bugünə saldı. Mən də gəlmişəm bura Kamran Əliyevdən kömək istəməyəm. Yəni demək, mənim bura gəlməkdə məqsədim, mənim bura vadar edən Ramil Əhmədov olubdur. Nəyə görə? Cinayətkar deyir, mənə hədə qorxu gəlir ki, şikayət eləsən, 100% səni mən cinayət işi qaldırıb içəri basacağım. Nə məqsədə? Mən şikayətçiyəm. Niyə qarşı tərəfin pulu alıb? Mənə rüşvət təklif edir. Rüşvət vermirəm. Deyir ki, mənə bölmədə iş gedir. 300 manat pul yığırlar. Qardaşı, 300 manatı mən verməliyəm. Sual verirəm ki, bəs yoldaş mayor, sizə dövlət əmək haqqı verir. Deyir, məni qan eləmir. Mən belə işləyirəm. Xoşun gəlir, budur. Xoşun gəlmir, get arasından şikayət elə. Heç kimlə qorxacağım yoxsa kənar. Sən kimlər soxsu gəlib şikayət edib. Kimə neyiniblər? Hansı şikayətə baxırlar ki, sənə də şikayətinə baxırlar? Mən də yəni gəlib burada, qardaş, açığı mən kömək istəyirəm. Nəyə görə bu insan öz başına sığ verib? Bu, cənab prezidentimiz bizi çağırır ki, bizə dəstək olun. Bu niyə cənab prezident üstünə qaldırır? Əgər maaşı bunu qan eləmirsə, bu açıq aşkar desin ki, istifa versin, desin ki, işdən çıxıram. Amma bu belə deyil. Çox öz başına salıqdır. Belə də olmaz. Mənim yanı bir dənə kömək buradan istəyirəm ki, mənim işimə dəqiq bağlısın. Mən gəlmişəm bura, məni vadar elif gəlməkdə. Mənə deyir ki, kim zəng ki, sən zəng elif qarşı tərəfə, yaxud da mənə zəng gəlsə sənin barədə sadə cinayət işi açacağım. Şikayətçiyə nəyə görə, mən başa düşə bilmirəm ki, nəyə görə cinayət işi qaldırılır. Bu insanın qorxumu yoxdur. İndi gəlmişəm bura, cənab prokurorun qəbuluna. Məni qəbul eləsin. Yenə mən belə deyək, burdan səslənirəm. Kamran Əliyev, xahiş edirəm məni qəbul eləyin. Xahiş edirəm məni qəbul eləyin. Bu qədər haqsız olmaz. Gəlirəm, qardaşım, mən qəbul eləyəcəksə Kamran Əliyev, cənab Kamran Əliyev. Məni qəbul eləyəcəksə mən gəlirəm. Əgər qəbul eləmirsə, qardaş, mənim dərdim odur ki, 34-cü bölmənin təqqatçı Ramil Əhmədov mənə rüşvət təklif verir, mənim şikayətimə baxmıyor, mənim borcum xərcin içində üzdürür. Hər gündə mənə hədə qorxu gəlsəniz cinayət işi basdıracağım. Qardaşım, mən buralar gələcəm. Mən... Qardaş, ürəyim boşaltdın, yox. İdarə yaxınlaşır, lap yaxşı, yaxınlaşaq sözümüz deyil. Dur, yox, durubdur məndə. Qardaş, sən olsun da, olsun, girməsin. Salam mələküm. Bu sözümü deyəm, onu sorum kəsin. Haram əməkdaşdır siz? Kanalamız. Ha? Kanalamız. Kanal 13. Nəsə bir tanız qoyundu. Narahat olun. Gəlin, sizə keçəyirik. Narahat olun. Gəlin, gəlin, keçin. Nə ilə bağlı? Mən 34-cü bölmə ilə bağlı gəlmişəm bura. 4 aydır mənim işimə baxmadı. Mənə o məktub göndərmişəm, bəli, heç bir cavab da gəlməyibdi. Ola bilməz. Bir təpaşlı 20 neçə gün ki, mənə cavab ala bilmirəm. Əgər mənə cənab, cənab Kamran Əliyevin qəbulunu aparasınsa, keçim. Yox, aparmayasınsa, mən burada oturum gözləyim. Sən özün də bilirsən, hansı tədbir edir. Deyirəm, keç şikayətlə bağlı, gəl araşdırma bura. Sözünüzü təqdim eləyərsiniz. Keçin. Sözünüzü təqdim eləyərsiniz, kimsiniz? Gəl, gəl, qardaş. Yeni mikrofonu var. Necə? Yeni mikrofonu var. Canlı yayını getirir. Gəlin, buyurun.
Ben bir özümü təqdim edeyim, birinci kimsə var mı olsun?